Salam, hər vaxtınız xeyir olsun. Mətbəxə dair hər şey kanalında sizləri xoş gördük. Bugün sizlərlə fərqli üsulla çox dadlı və yumşaq kotlet hazırlayacağıq. Ərzaqların tam ölçüsünü videonun açıqlama hissəsində qeyd etmişəm. Bunun üçün toyuğun sinə ətini, soğanı, sarımsağı və kökü doğrayıcıdan keçiririk və ya ət çəkən maşından çəkirik. Soğanı ət çəkəndən keçirsəniz, suyunu mütləq almaq lazımdır. Çəkdiyimiz ətə yumurta, zövqə görə quru nanə, duz, istiot, şirin qırmızı toz istiot vuraraq qarışdırırıq. Əti qarışdırdıqdan sonra yumşaqlıq dərəcəsinə görə bir neçə qaşıq suxarı əlavə edirik. Suxarının qaldıqca şişib artdığını nəzərə alaraq ehtiyatla əlavə etmək lazımdır. İndi isə hazır içliyə kotlet forması verərək yağlanmış siniyə düzürük və əvvəlcədən qızdırılmış yağda yarı bişmiş halda ikiyüzlü qızardırıq. Bu mərhələdə kotletləri tam bişirməyə ehtiyac yoxdur. Üzərlərinin qızarması kifayətdir. Kotletləri qızartdıqdan sonra həmin yağda xırda doğranmış soğanı qızılı rəng alana dək qovururuq. Daha sonra soğana biraz duz və mövsümünə görə qabığı soyulmuş pomidoru əlavə edirik. Təzə pomidor yoxdursa, bağlama soyma pomidordan da istifadə etmək olar. Qızartdığımız kotletləri soğan-pomidor qarışığına əlavə edərək orta odda ağzı bağlı şəkildə təxminən 20 dəqiqə bişiririk. Budur, artıq yeməyimiz yağa düşərək hazır vəziyyətdədir. Mən süfrəyə makaronla verdim, amma siz istəsəniz kartof püresi, qarabaşaq, düyü ilə də verə bilərsiniz. Bəyəndinizsə bəyən düyməsinə basmağı və rəy bildirməyi unutmayın. Bugünlük məndən bu qədər. Hələlik!